Qara getdi, mən Qaranı tapa bilmədim. Qara mənim telefonlarıma cavab vermədi. Bizim mübahisəmiz bitməyib, davam eləyir. Davam eləyir, çünki Qara efirdə nə danışdığını, nə etdiyini bilmir. Söz deyirsən, başqa şey başa düşür. Misal çəkirsən, başqa bir söz başa düşür. Dinləmir, dinləməmiş sözü kəsir və xanımla necə rəftar eləmək lazım olduğunu bu adam bilmir. Bunu ekran qarşısında, 10 milyonun qarşısında mən deyirəm. Bax, necə ki, indi dinləyir, onda da dinləməlidir. Dinləmir, səhv başa düşür. Biz burada əlbəyaxa davaya düşdük. Axı bir qadına, Kimə nə xeyirdir onu danışır. yox. Yox, nə xeyirdir sən onu danışırsan. Sola qədər dinlə, sola qədər dinlə. Niyə Mən sizi tapmaq üçün bu efirə gəlmişəm. Qardaş, hamı bilir ki, mən Bakı şəhərində yaşayıram. Allahdan başqa heç kim mənə qorxmuram. Efirdən sonra sən mənim... Efir indi başlayıb nə azdan mənim üstümə hücuma gəlnədir? Döyəcəkdin məni. Rəvan burada olmasa məni döyərdilər. Niyə üstümə gəlirdin? Çünki sən bir xanımla necə rəftar eləmək lazım olduğunu bilmirsən. Mən sizdən danışıram, niyə xanım... Sən məni çilədən çıxartdın, əsəbdən çıxartdın. Axı mən sakit qonaqsa hərə öz fikrini deməlidir də burada. Hamı öz fikrini deyir. Bəlkə əyləşəsiz. Əyləşəsiz belə əyləşin. Siz bu tərəfdə əyləşin, siz al. Amma mən